Ölkəmizdə, xüsusi olaraq Bakı və Bakı ətrafı qəsəbələrdə qəbir yerlərinin biznesi gedir. Bunu kanalımıza açıqlamasında AXCP-nin sədr müavini ilahiyyatçı Tural İrfan deyib. O bildirib ki, dəbdəbəli qəbirlər, qəbir yerlərinin satışı İslam dinində haramdır və bu qanunlarımıza da ziddir. İslam dinində əvvəlcədən qəbir yeri götürmək, satın alma, qəbir yeri almaq və yaxud da satmaq haram sayılan işlərdən biridir. Hətta Peyğəmbərin hədislərində var ki, bir neçə şeyin alverini etmək məkruh hesab olunur, yəni bəyənilməyən iş hesab olunur. Bunlardan biri də ölüyə aid məsələlərdir ki, məsələn, kəfən satmaq, qəbir yeri satmaq və digər. Təbii ki, bunlar qadağan deyil, ancaq bəyənilməyən işlərdir ki, insanlar bu işdən çəkinsinlər. Çox bu işdən, işlərdən yəni vəsait götürməyə, ticarət məqsədi ilə alver etməyə sövq olunmasınlar. Yəni bu lazım ehtiyac zəminində kimlərinsə ehtiyacına yaramaq üçün bu işlər istifadə olunsun. Çox təəssüf ki, ölkəmizdə xüsusi olaraq da Bakı və Bakı ətrafında qəbir yerlərini mən açıq-aşkar deyərdim ki, alveri biznesi gedir. Hətta bələdiyyələr tərəfindən müxtəlif qiymətlərə qəbir yerləri satılır. Hətta qəbir yerlərinin yaxşısı, pisi də var. Təmtəraqlı yerlər var. Tutaq ki, təpənin üstündə, görkəmli yerdə daha baha qiymətədir. Biraz ucqar yerlərdə daha ondan ucuzdur. Yəni, bu bir mənalı şəkildə İslam dinində də haramdır, həm də bizim qanunlarımıza da ziddir. Ümumiyyətlə, insanlar arasında təbəqələşmə yaratmaq bu özü də düzgün deyil. Baxmayaraq ki, insanlar sağlığında hansısa məmuriyyət məqamına görə kimsə kimdən üstün hesab olunub sayılıbsa da, bu öləndən sonra bu cür olmamalıdır. Yəni, torpağın altında hamı eynidir. Şah da, qul da hamı eyni torpağın altında yatır, eyni kəfənlə gedir. Onu hər hansı bir şəkildə qəbir yerlərinin alveri ümumiyyətlə qadağandır. Bununla bağlı dəfələrlə bizim aidiyyatı, dini qurumlar idarəsi də, Qafqaz Müsəlmanları idarəsi də dəfələrlə bu haqda öz fikirlərini bildirsə də, ancaq çox təəssüflər olsun ki, bu hələ də bizdə davam eləməkdədir. İlahiyyatçı əlavə edib ki, ölü üzərində hər hansı biznes qurmaq, hər hansı maddiyyat güdmək ləyaqətsizlikdir. Tural İrfan onu da əlavə edib ki, bu kimi halların qarşısının alınması üçün dəfələrlə göstərişlər verilsə də icrasında maneələr var. Ümumiyyətlə, bu məsələyə ciddi yanaşılmalıdır. Mən hesab edirəm ki, qəbir alveri ümumiyyətlə İslam dinində böyük günahlardan, böyük haramlardan hesab olunur. Belə deyək ki, ölü üzərində hər hansı bir biznes qurmaq, hər hansı bir vəsait ummaq, hər hansı bir maddiyyat güdmək bunun özü ən böyük ləyaqətsizlikdir. İstər istəməz elə bizim milli mənəvi adət ənənələrimizdə də götürsək, istər dinimizdə də götürsək, istər bizim qanunlarımıza da bir diqqətlə baxsaq, biz bunun şahidi olarıq. Ona görə də bu qəbir satmaq, qəbir almaq məsələsi daha aydın tənzimlənməlidir. Mən hesab edirəm ki, bu barədə olan qanunlarda da hardasa müəyyən qədər ya boşluqlar var, ya onun icraatında nəsə bir maneələr var. Ki, dəfələrlə deyilib, lakin icra olunmayıb bu məsələlər. Hətta qəbir daşlarından bağlı məsələ deyildi ki, standart daşlar olacaq, ancaq bu öz təsdiqini tapmadı, belə deyək, icra olunmadı. Ona görə də aidiyyatı qurumlar, dövlət idarələri, xüsusi olaraq da bələdiyyələrə nəzarət edən orqanlar bunu tənzimləməlidirlər ki, artıq bu qəbir alveri, qəbir biznesi dayanmalıdır. Həmçinin bununla bağlı Qafqaz Müsəlmanları İdarəsi borçludur ki, bu məsələlərə bir aydınlıq gətirsin. Təəssüflər olsun ki, çox vacib məsələlərdə onlar ağızlarına su alıb dururlar. Çox təəssüflər olsun ki, mən bunun əsl mahiyyətini və səbəbini bilmirəm, ancaq biz bunun cəmiyyətimiz də bunun şahididir, biz hamımız da bunu görürük. Çünki din deyiləndə, İslam deyiləndə hamının yadına birinci Qafqaz Müsəlmanları İdarəsi düşür, Şeyxülislam həzrətləri düşür. Ona görə də bu daha yaxşı olardı ki, öz ağsaqqal tövsiyələrinlə, təbii ki, indi ora qeyri-hökumət təşkilatı da dövlət idarəsi deyil, hər hansı bir əmr imzalaya bilməz. Ancaq hər bir halda xalqımızın milli adət ənənələrinə uyğun olaraq öz tövsiyələrini və göstərişlərini verə bilər.